Afaq beşi qızı böyük səfidir. O kimdir ki, ölkəni Bakılıya, rayonluya bölür? Sfera az xəbər verir ki, bunu Qaynar İnfoya açıqlamasında Bakı Kəntlər Birliyinin Nəzarət Təşviş Komissiyasının sədri Məlahət Babayeva xalq artisti Afaq Bəşir qızının qalmaqala səbəb olan açıqlamasına müsahibə bildirərkən deyib. Məlahət Babayeva bildirib ki, Afaq Bəşir qızının Bakının adından danışmağa heç bir əsası yoxdur. Biz onu yaxşı tanıyırıq. Güc hardadırsa, Afaq Bəşir qızı da həmişə oradadır. Afaq Bəşir qızı bunu ona görə deməyib ki, güya Bakını sevir. Yox, bu belə deyil. Hər yerin yaxşısı da var, pisi də. Afaq Bəşir qızı belə bir adamdır. Kimdən işi keçirsə, onu tərəfləyir. Belə-belə özünə kariyera qurub. Əslində, Afaq Bakılı da deyil. Məhəd Babayevanın fikrincə, Afaq Bəşir qızının bu çıxışının məqsədləri var. Görünür, nəsə almaq istəyir, yaxud da hansısa vəzifə keçir könlündən, ya da mandat olunur. Ona görə də belə ifadələr işlədir. Amma bunu xalqın böyük bir hissəsini aşağılamaqla etmirlər. Qeyd edək ki, xalq artisti Afaq Bəşir qızı mətbuata müsahibəsində rayonluları aşağılayıb. O, evindən, rayonundan, şəhərindən qaçan insanlar, necəsə internet üçün aylıq ödəniş etməyə, mobil telefona pul tapırlar. Amma bir şey olmamış deyirlər acıq, deyə bildirib.